Tanınmış rəqqasə Fatimə Fətəliyeva Cümhuriyyət Suitası adlı klipini təqdim edib. Ekran işinin rejissoru Nail Naiboğlu, Suitanın müəllifi isə əməkdar incəsənət xadimi Nailə Mirməmmədlidir. Mövzu da vətənpərvərlik mövzusu olduğu üçün burada əsasən ritmlərlə iş görmək lazım idi və musiqi ilə sözsüz çatdırmaq biraz çox çətin olduğu üçün nə qədər çalışmışam onu yəqin ki, dinləyicilər onların fikrini öyrənərik. Fatimə dayanmadan belə mövzulara müraciət eləsin. Mən bu günləri çox sevinirəm ki, bax, istədiyim bir layihəni həyata keçirtdim və sağ olsunlar bugünkü gündə mənə dəyər verən, mənə dəstək olan insanlar. Biz vətənpərvər mövzusuna toxunmalıyıq. Bu bizim borcumuzdur və bu, məncə, hər kəsə örnək olmalıdır. Qeyd edək ki, klipin çəkilişləri Şəhidlər Xiyabanı və Qobustan qorxunda baş tutub. Ekran işində rəqqasəni Banu Rəqs qrupu və musiqiçilər müşayiət edib. Xanım Nağıyeva, Vüsal Vidədoğlu, Hümbət Məmmədov, Azərtac.